Facebookda belə bir etiraz aksiyası keçirdim, ağzımı tikərək 11 günü davam elədi. Yenə o, yəni həkim müdaxiləsi ilə, məsləhət ilə mən onu açdım. Ondan sonra araşdırma getdi, bir neçə yerdə izahat vermişəm. Hal-hazırda cavab gəlməyib, amma sonuncu Abşeron polis idarəsində yazmışam, izahat yazmışam, heç bir xəbər gəlməyibdi, cavab mənə daha doğrusu gəlməyibdi. Ağzını tikərək etiraz etməklə sosial şəbəkələrdə gündəmə gələn Nizat İbrahim bugünədək probleminin həll olunmadığını deyir. Belə ki, artıq 9-cu ildir ki, 32 sot torpağa görə ödədiyi pullarını geri ala bilmir. Bu azmış kimi o pulların tələb etdiyi üçün polis mayoru Anar Əliyev və digər polis əməkdaşı tərəfindən ayağından güllələndiyini bildirir. 2008-ci ildə mən polis mayoru Anar Əliyevə $32,000 pul verdim ki, Abşeronda mənə 32 sot torpaq sata $64,000. Pulun yarısını alandan sonra getdi icra hakimiyyətinə çıxdı, cəmaatı zadda görünür aldadıbdı. O pulu o vaxtdan qaytarmadı. Dedi 15 günə qayıdacaq, qaytarmadı. Mən çağırdı restorana pulu istəyəndə, sonra məni orada güllələdilər o tüfəngi ilə. Nəsim adlı polis isə məni güllələyib. Bütün sübutlar var. Mənə 3 dənə güllə dəyib ayağıma. Mən orada yaralı olanda 2 saatdan çox mənə işgəncə verdilər. Başımın arxasına da təpi ilə vurdular. Hələ mən yaralı olanda cibimdəki $5,600 pulu da götürmüşdülər sənədlərlə bərabər. Bu günə kimi də qaytarıb verməyibdilər. Ondan sonra da 2 saatdan da çox həkim çağırmadılar ki, oradan qan axmadan ölüm. Ondan sonra da gəldim, qohumlarım gətdi məni balinisaya. Ondan sonra da yenə bu polis müstəntiqi Ceyhun Cəlilov da işləri saxtalaşdırdı hamısın. Mən təşəbbüs restoranda güllələyiblər. Güya ki, özüm ehtiyatsızlıqdan ayağıma güllə dəyibdi, amma əksində elə deyil, mənə 3 dənə güllə dəyibdi, vurubdu bunu Nəsim adlı polis bir çox insanın yanında və epiqrizdə də var. Artıq uzun müddətdir ki, probleminin ictimailəşməsinə və hətta rəsmi qurumlara etdiyi müraciətlərə baxmayaraq, nə ona kömək edən olduğunu, nə də ki, bu işi törədənlərin məsuliyyətə cəlb olunmadığını deyir. Şikayətçi tezliklə günahkarların cəzalanmasını tələb edir. Bütün sənədlər də bax burada var. 2008-ci ildən baş prokurorluqdan tutmuş bütün Azərbaycan hüquq mühafizə orqanlarına, prezident aparatına, Daxili İşlər Nazirliyinə, bütün hüquq mühafizə adiyyatı olmayan da Azərbaycan nazirliklərinə, qurumlarına, baş nazirliyə, nə bilim, Milli Məclisə tutmuş hər yerə şikayət eləmişəm. Heç bir nəticəsi olmadı. Heç bir nəticəsi olmadı. Ona görə ki, yəni bunu hər şeyi bilirlər. Yəni cinayəti eləyən adamların yüksək vəzifədə qohumları var. İstəmir axı bunları həbs elib türməyə aparsınlar. Bəs bir insana 3 dənə güllə vurubdular. Mən ayağımı şikəst eliblər. Mən 9 ildir işləmirəm. Mənim biznesimi məhv eliblər. Yəni bunlar da istəmir axı bu qanun qarşısında cavab versin. İstəmir, qanun hamı üçün eyni işləmir. Əgər qanun hamı üçün eyni işləsəydi, onlar heç belə cinayət eləməzdilər. Özləri bilirlər ki, etdikləri cinayət cəzasız qalacaq deyə. Ona görə də gedib, bax belə cinayət eləyirlər. İkinci səfərdə mən ondan sonra yəni başladım üstümə soyuq su töyməyə, qış vaxtı. Haradasa 2 ay ərzində 21 gün üstümə hər dəfəsində 2 vedrə soyuq su töydüm. Mənim ayağım da şey ağrıyır, ayağımda nə qədər qəlpələr qalıbdı deyə. Ayağım bərk ağrıdı, dayandırdım. Mənim başqa yolum yoxdur. Təzədən o günləri yenə, son 3 gündə yenə ağzımı tikdim, yenə də etiraz elədim. Yəni 3 gün sizə, lap 3 gün olsun. 3 gündən artıq davam edə bilmədim, çünki səhətim pisləşdi, ölürdüm, nəfəs ala bilmirdim. Yaxşı, bir insanın 3 gün, qalın da siz də qalın, 3 saat da qalın. 3 gün aç, susuz, öz evdə, öz uşaqlarının yanında nətər qala bilər? Ağzı tikir, danışa da bilmirsən, nəfəs ala bilmirsən, mən burnumdan nəfəs ala bilmirdim. Yəni mən neynəməliyəm? Mən hara, mənim səsimi kim eşitməlidir? Hamı deyir ki, hüquq mühafizə orqanlarında bilər, bunları Allaha həvalə elə, Allah onların cəzasını versin. Yaxşı, bunlar belə Allaha inanırlarsa, belə Allahsızlıq eləməzdilər. Bəs mən neyim? Mənim bu məsələmi həll eləməlidir. Mənim səsim eşidilməlidir. Mən öz haqq və hüquqlarımdan imtina eləməyəcəm. Ölsəm də haqq ədaləti bərpa eləyəcəm, qalsam da. Yəni ki, bu iş belə qalmayacaq. Mən haqq ədalətin bərpa eləyəcəm. Öz pulumu istəyirəm, öz zülümlə, zəhmətlə qazandığım. Mən onu xaricdən gedib maşın gətirəcəmişəm. Mən burada heç kim rüşvət almamışam, heç kim mənə vəzifə vermişdi. İstəmirlər mən burada yaşayayım, mənim pulumu versinlər, mən başqa bir ölkəyə də gedib yaşayaram.